بسم الله الحمد لله والصلاة والسلام على رسول الله أما بعد bütün Müslümanları mübarek Ramazan ayı münasebetiyle tebrik ederim. Allah Azze ve Celle sizlerden ve bizlerden ettiğimiz salih amelleri kabul etsin. Bu ay rahmetle, mağfiretle ve birçok hayırla, bereketle doluydu. Güzel Allah'tan dileyirim ki bizleri bu gözəlliklərdən, bu rəhmətdən, bu bərəkətdən məhrum etməsin. Və neçə belə gözəl, mübarək günlərə və aylara, gözəl itaatlə və ibadətlə Allah Azza və Cəllə bizlərə çatmağı nəsib eləsin. Bu ayda olan nəfs tərbiyəsindən, Allah Azza və Cəllə yaxınlaşmaq üçün olan vəsilələrdən haqqı ilə istifadə edənlərdən etsin. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.